Mərkəzi seçki komissiyası səhər saatlarından etibarən bələdiyyələrə üzv seçilən şəxslərin adını açıqlamağa başlayıb. Diqqət çəkən məqam Qaraçuxur bələdiyyəsindən namizədliyini irəli sürmüş və aktiv təbliğat təşviqat kampaniyası aparan bloger Mehman Hüseynovun adının qalib gələnlər sırasında olmamasıdır. Mehman Hüseynov və nümayəndələri seçkilər bitdikdən sonra səhər saatlarına qədər məntəqələrdə qalaraq səsləri uğrunda mübarizə aparıblar. Bloger seçkilər bitdikdən sonra bir neçə dəfə canlı yayına çıxaraq müşahidəçilərinə süni maneələr yaradıldığını bildirmiş və qeyd etmişdi ki, məntəqələrdə seçkilərin saxtalaşdırılmasına hazırlıq gedir. Binəqədi bələdiyyəsinə namizədliyini irəli sürmüş müstəqil namizəd Rəbiyə Məmmədovanın da adı bələdiyyəyə üzv seçilən şəxslərin sırasında yoxdur.